Kerbela'ya gonah, gözlerinden irak. Ya Resulallah. Sabahtıya, dobumu Muharrem'de, seçedanın karavanı vardı olup Kerbela'ya. Hüseyin geldi Kerbela'ya gonah, gözlerinden irak. Ya Resulallah. Ölü bedşan Fatime balası düştü elden uzak. Ya Resulallah. Muharrem'de kan keler cuşer. Muharrem'de düşer yada, düşer yada, gavre şeşguşa. Muharrem'de kancalar cuşa. Bir de Muharrem'de düşer yada, düşer yada, gavre şeşguşa. Ya Resulallah. Ya Hüseyin geldi Kerbela'ya. Hüseyin geldi Kerbela'ya. Gözlerinden irak. Bu cemaat fida. Hüseyin geldi Kerbela'ya. Gözlerinden irak. Ya Resul. Ölüm etşan, ölüm etşan, Fatime balası düştü elden uzak. Ya Muharrem'de kan gelir düşer. Muharrem'de kan gelir düşer. Bir de Muharrem'de düşer yada, düşer yada, kabr şeşguşa. Ya Resulallah. Hüseyin'in kurban olum adına. Hüseyin'in kurban olum adına. Bizlere bu adi madder örgetti. Veladette Cebrail amin gâhe varesini kendi terbetti. Buna bak sen yallah. Veli bilmem Kerbela'da niye. Veli bilmem Kerbela'da niye. Sinesin boğazın şimdi görsetti. Can ağa, can ağa. Hadi çelme, bir az sesini çok at. Allahu Ekber. Bir tane deyim daha, icaz özüne. Varı döndüler Kerbela'ya. İki defa Hacı Muezzin değil Arabi Abdullah'ın rengi saralı. Abi Abdullah'ın ağabey. Biri Kerbela'ya varı dolanda. Yok şimdi. Biri de Belfezat'tan yere yıkılan. Kıyamettir Mektab-ı Abbas. Kıyamet. Hanım bile baktı Hüseyin saralan rengi ve bacın kurba. Niye bu hala kaldın? Bura neyle var diyerler. Bacı bu mekan ne vasız olmaz. Adı Kerbela olan yer
bilirəm bəlasız olmaz. Ondan xanım bir sual soruşdu. Buna bak sen İmam Hüseyin. Xanım bir sual soruşdu. Əzələdi Hüseyin Can, bura həmin yerdir ki atam Əmir Əl-Möminin söhbət elərdi, tərif elərdi. Nuhun gəmisi az qaldı burada qərq ola. Həzət burada oradı, amma ruhuş adam var. Nuh ilən, Nuh ilən məndə bu səhrada dedi fərq olacaq. Nuh ilən məndə bu səhrada dedi fərq olacaq. O xəlas oldu Hüseynin cəmisi qərq olacaq. Təvəccühü kəsmə. Sənin qapıya gəlib elə Əbdəl əskəri. Yası başlar ağam. Ağlayanların qurbanı, ağlayanların qurbanı. Allahu Ekber. Az Şəhriyar ümədəm. Dostum təsadüf kərdi tu koma. Be nam Seyyid Muhammed. 22 sinni vardı. Hüseyin sen onda veriyem Ali Ekber'in canına. Buradan bir salam yolluyor Seyyid Şədanın hərəminə. Kəninə eləşibsən səhn-i şərifdə. Kəninə baxıysan cümbədinə. Kəninə baxıysan güldəstələrə. Bura məktəb-ül Əbbas deyir ki, bura alan hərəm. Kəninə baxıysan o əsən pərçəmə. Kəninə baxıysan o altı quşəli gəl. Bir dənə salam deyim acay məzzin. Salam olsun qan ləblərinə. Salam olsun. Çaş. Salam olsun qan ləblərə ki istidən qurudu su kənarində. Digərlər su məhrə Fatımədi. Çox yaxşıdır hacı. Qaldı əcnəbilər ixtiyarində. Nə oldu suyun yanında? Hüseynin bir süt əmər balası. Hüseynin bir süt əmər balasın teşnə oxladılar qan diyarində. Nə oldu? Yaralı quş tək bələkdə balı çaldı hey ələyaq ya Rasulallah. Mən özümdəndir sözü saxlaya bilməyəm. İstəydim bunu saxlayam Əli Əsgər gecəsində deyəm. Amma Allaha təvəkkül, gündən sabaha bilmək olmaz, şayət sabah mən olmadı. Əsən bir saniyə bundan sonra ne bilmək olmaz? Ömrlər Allah əlindədir. Qoy deyim, təşrif boynumda qalmasın acay məzzin. Elinki Əli Əsgər oxlandı. Köldürər şəmşiri çəhdi. Ravi dey dedim əcəb, əgər cəng eləyəcəkdün Əli Əsgərdən qabaq cəng eləydün ağa.
gördüm yok, fikri cenci yok di, mene bak. Gördüm şemşirin ucuyla beleğin bendin açtı. Koy bala çobalazı. Hay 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 hay. Ele yok çalma ele. Ağlama yandırma beni. Koy saçım çiğri bola üzüle. Utandırma beni ay bala. Utandırma beni ay bala. Utandırma beni. Deyin deyin. Lay lay bala lay lay. Bala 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 bala. Hamı bahem bir defa da diyecek beş ki Kerbela. Hüseyin geldi Kerbela'ya. Hüseyin geldi gözlerinden irak ya Resulallah. Bir daha Hüseyin geldi ya konak gözlerinden irak ya Resul. Ölü batşan, ölü batşan, sime balası düştü elden uzak ya Resulallah. Mahremde gancalar coşa. Bir daha mahremde çuş düşer yada, düşer yada, kabre şeş guşa. Ya Resulallah, ya.